Hamıya salam dostlar, kanalıma xoş gəldiniz. Yeni bir videoyla qarşınızdayım. Bugün o çox gözlənilən videonu nəhayət çəkirəm. Deməli, belə deyim, həmişə əvvəldən deyirdim ki, 18 yaşım olsun. 18 yaşım olan kimi, o nə idi? 18 yaşım olan kimi ilk eləyəcəklərimin siyahısı var idi. Onlardan biri də maşın idi. Sürücülük vəsiqəsini alandan sonra növbəti mərhələ maşına keçmişdi və onu da nəhayət aldım. Deməli, indi maşını sizlə bir yerdə bəzəyəcəyik. Maraqlı maşın aksesuarları sifariş eləmişəm. Deyirəm, artıq vaxtıdır da. 2-3 aydır ki, maşını almışam. İndi məncə bəzəməyin tam vaxtıdır. İndi göstərək burada. Allah, bu nə? Gördüyünüz kimi bu bir klok. Bu da ikinci klok. Belə. İndi məncə bunu açmağa başlaya bilərik. Yanımda mənə maman yığır. Bəli. İndi bunları sifariş eləmişəm. Yəni təsəvvür eləyin ki, heç birini açmamışam. Hamısını videoda açacağıq bir yerdə. Mənə də maraqlıdır ki, necədir və necə görsənəcək. İstəyirsinizsə başlayaq. Yanımda bu arada eşlik eləyən bir qız var. Onu da göstərək. Deməli, burada ən birinci belə bir salfetka almışam. Yekə dev boyda. Neçə ilimizə məncə bu bəs eləyər bizim. Bunu da sifariş eləməyimin bir səbəbi var. Maraqlı bir salfetka qabı sifariş eləmişəm maşın üçün. Yəni, məncə, ümid eləyirəm ki, bu yerləşər onun içinə. İndi yoxlayıb baxarıq bir yerdə. Bizim bahalaşır belə. O 92-dir. Hamısı bahalaşır. Var. 92 Bəli. Ev. Bunun içində çox şey var. Bunu belə büküblər. Əslində sayda qayçı gətirmişəm. Görürəm başı. Bu nədir bu? Birinci mənim gözümə peluş bir şeydəydi. Bu nədir belə? Bu deyəsən, bu sideniya üçündür deyəsən, ya da salfetka qabıdır. Baxın, deyəsən dəst eləmişdim sifariş. Bu baş hissəsi üçündür. Maşının bu hissəsi üçün. Belə bir şey. Bu nədir? Bu kəmər üçündür. Dəstə, bunları dəstə almışım. Arxadakı uşaqlar bizə baxırlar. Necə bağlayayım? Belə. Belə yolda gedəndə, probkada qalanda, tıxacıda qalanda başı rahat qoymaq üçün. Nədir? Yadımdan çıxıb sifariş elədik. Bu, deməli, maşında fikirləşmişəm ki, evdən əlavə olaraq maşın üçün makyaj malzəmələrimi gətirim qoyum. Bu məncə onun üçün əladır da, balacadır, yumuşaqdır. Buraya elə qoyacam, rahat yığacam bu formada göstərim. Pəmbiş. Sonra, bir dənə də baş çıxır, nədirsə bu belə. Görək. Çocuğum, bu nə böyle? Deməli. Deyil, salfetka qabı bu. Salfetka qabıdır, bu necə salfetka qabıdır? İndi görək necə olacaq ümumiyyətcə bu. Mənə maraqlı gəlir. Bunu nətər istifadə edir? Ya, bu mən görmüşdüm əslində. Bunu harasa taxırsan, da belə. Bəlkə o hissəyə taxırsan. Yox, baş hissəyə taxırsan bunu harasa. Yox, tapdım. Deməli. Bayaqdan güləşirəm bununla. Bunun bu hissəsindən salfetka çıxır. Biz bu hissəsindən doldururuq salfetkanı. Sonra da bunu belə qoyacağıq. Bu belədir. Bu formadadır. Salfetkanı biz belə qoyacağıq. Bu hissədən salfetka çıxacaq. Axırda eləyərik məncə bunu, yoxlayarıq. Bunu hələ ki qoyum qırağam. Belə bir qutu var. Bu mənim məncə ən çox gözlədiyim, aldığım, yəni istədiyim bir şeydir. Deməli, bu kamera üçündür. Nə qəşəng bir şeydir bu. Kamera tutub. Uşaqlığım yadır. Uşaqlığımı hər yerdə axtarıram. Bu nədir? Əsas açılacaq yerin qıraqda qoyub üstdən kəsən qoca ürəkli mən. Bunu mən görmüşdüm. Xarici səhifələrdə görmüşdüm.
Bizdə yoxdur. Nə qədər axtarmışam, yox idi bundan. Bir saatda əlləşirik, bundan alındıra bilmədik. Kley qaldı bu. Nəysə, bir saatda əlləşirik, bundan alındıra bilmədik. Ona görə yəni başımı buraxdım, sonra eləyərəm. Vaxt gedir çünki. Baxaq görək başqa nələr var. Bunun üçün. Yox. Elə bildim baş üçündür. Bunun üçün idi bu. Görmüşdüm bunu. Belə bir şey oldu. Bunu tam düzəldəcəm də. Yəni hələ ki açıram paketləri, baxım görüm nələr var. Belə bir şey almışam. İndi göstərəcəm bunu. Bu da bunun üçün sifariş eləmişəm, gördüyünüz kimi. Çox da xoşuma gəlmədi əslində. Bu biraz mənasız gəldi açığı. Belə bir şey sifariş eləmişəm. Görək indi bu nə olacaq? Mənə çox maraqlıdır. Deməli dostlar, gördüyünüz kimi belə oldu. Bir də rul tərəfə də eləmişəm belə. Bu nədir bura düşüb? Bir də belə bir şey almışam. Bu yaş salfetkadır məncə. Özüm də bilmirəm. Bu maşını almışam. Yəni atacağım şkafa elə rahat istifadə eləməyə. Bura məncə bu qədər idi. Başqa yoxdur bu burada. Keçək digər kloka, belədir. Ümid eləyirəm ki, məntiqli bir şey çıxar burada. Yəni, dediyim kimi, sizlə bir yerdə baxıram, xəbərim yoxdur. Bəzi şeylər var ki, çox xoşuma gəlmədi, yəni istifadə eləməyəcəm. Amma yəni, həqiqətən lazımlı şeylər var ki, məncə buradan çıxacaq onlar. İndidən nəsə görürəm burada. Dolu. Böyükdən başlayaq. Gördüyünüz kimi belə bir şey sifariş eləmişəm. Bu nədir? Bu oturanda oturacaqda, yəni arxaya qoyub söykənmək üçün yaxşıdır. Çünki şəhərin vəziyyəti bilirsiniz ki, profkadır. Yəni bel qırılmasın deyə məncə ən ideal seçimlərdən biridir. Yumuşaqdır. Belə bir şey. Bu nədir? Açaq görək, nədir bu? Bunu nə zakaz eləmişəm burada? Bu zibil qutusu. Maşına zibil qutusu sifariş eləmişəm ki, fast food falan yeyib eləyəndə zibillərin ataqda heç olmaya çölə atmayaq. Mini belə bir zibil qutusu. Bunun taxılacağı falan da var. İçində zibil belə klokda çıxır. Bu da maşının əsasən qapı tərəfinə qoyacağıq bunu belə. Yəni istifadə eləyəndə də burası belə açılır. Yəni biraz məntiqlidir məncə. Sonra bu nədir? Gördüyünüz kimi bu nədir? Deməli, bunu mən dərsdən qaydanda bir dəfə problemini yaşamışam. Yağış yağır, qış aylardır. Pəncərələrin ikisi də yağış damcıları olur. Yəni maşın sürəndə də güzgülərdən istifadə edirik deyə, yəni görünmür də heç nə. Amma bu elədir ki, üşüyürsən yerindən tərpənmə. Buradan elə belə pəncərələri qəşəng təmizləyə bilərsiniz. Bəli. Bu nədir? Bir dənə gəlibdi. Bunu mən ikisini sifariş eləməli idim. Çaşıb birini sifariş eləmişəm. Bu bilirsiniz nədir? Bu aha. Bunu birini də vurarsan. Aha. Bunun birini də bura sifariş eləyəcəm. Görək başqa nə var? Deməli, belə bir şey var. Belə bir şey. Hardan asaq bunu? Belə bir şeydir, gördüyünüz kimi. Növbəti nədir? Belə bir şey sifariş eləmişəm. Bu əslində maşınla əlaqəsi yoxdur bunun. Mənim əllərim həmişə soyuq olur da, yəni tanıyanlar bilir. Həmişə mənim əlim soyuq olur. Amma bu elə bir şeydir ki, əllərimi isti saxlayacaq, yəni qışda falan. Belə. Yəni qışı yayı fərq eləmir, mənim əlim soyuq olur həqiqətən. Buna Bunu nə edirsən? Su doldur. Bunu elə bildim bu dolu gələcəyi. Bunun mənim bir dənə qız var tanışım. Ondan soruşacağam, o mənə başa salar inşallah. Neyse, atım qırağı vaxt itirməyək. Belə bir şey var.
bu nədir? Fırçadır. Maşın tozlana bilər günəş falan olanda. Yəni bununla monitoru falan, sonra roldu. Bunları təmizləmək məncə qəşəngdir, belə bir şey. Aha, belə. İstədiyiniz kimi təmizləyə bilərsiniz. Bəli, məncə heç nə qalmadı da, bu qədər idi elə. Всё. İndi maşını Təmizləmə vaxtı. bəli, təmizləməkdə bir də buranı yəqin ki qablaşdıraram, düzəldərəm indi görüm necə olacaq. Belə. Mən deməli maşında bunları saxlamışdım əsas video üçün asmır kimi. İndi bunları bir yerdə qopardacağıq. Yarısı qaldı. Bu belə. Bu soyuldu. Все. Deməli maşının son güncəl halını göstərirəm. Yəni bir neçə düzəlişlər elədik. Gördüyünüz kimi bu formada. İndi bura yığırıq. Deməli bu makyaj malzəməsini mən evdə doldurub gətirəcəm bunun içinə. Yəni bu makyaj çantasının içini doldurub gətirəcəm. Sonra bunu qoyuruq. Bunu koyayım. Böyle. Bir de bu. Bu nədir burada? Hə, deməli, indi ən çox nələri bəyəndik, onları deyəcəyik. Yəni arada bəyənmədiklərim də oldu. Yəni şəkildə gördüyümün birə-bir eynisi gəlmədikləri oldu da. Lazım olmayanlar. Bayaqdan burada zülm çəkirik də. Yəni bəzi şeylər var. Ara yerdə dırnağım qırılırdı. Yəni indi gedəcəm dırnağımla məşğul olum. Hə, ən çox bəyəndiklərimdən birincisi budur. Buna 10 üzərindən 10 verirəm. Çünki yumşaqdı, həm də yəni şəkildə olduğu kimi gəldi, xoşuma gəldi. Sonra bantiklər, bu bunlar yapışdırdıqlarımız, belə göstərim. Bunlar xoşumuza gəldi. Sənin çox nə xoşuna gəldi? Birinci bunu bəyəndim. Çox qəşəng, yumşaq. İkinci bantiklər. Sonra bunu da bəyəndim. Hə, bu arxadakı da qəşəngdir. Kəmər üçün də olan. Kəmər də qəşəngdir. Bir də bu. Bir də zibil də pis deyil idi. Zibili hələ ki quraşdıra bilməmişəm. Belə qoymuşam bura. Bu formada belə. Bununla da məşğul olacağım xüsusi olaraq. Kamera üçün gələni bəyəndim, amma tam düzüb qoşa bilmədik onu. Ona görə yəni onu boş bir vaxtım olanda düşəcəm, qoşacağam ki, yəni çəkiliş prosesində mənə lazım olan bir şeydən çox elə onu gözləyirdim. Belə. Heç nə. Bugünlük bu qədər idi. Yəni ümid edirəm ki, videonu bəyəndiniz. Bəyəndinizsə abunə olub like atmağı unutmayın. Sağ olun.